Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan Türkiye'den müasir qumbara atanlar almağı planlaştırır. Qeyd olunur ki, bu uzaq mənzilli qumbara atan 5000'den çox ateş açabilir, yüngül çəkiyə malikdir və daşınması çox rahatdır. Nəşrin yazdığına görə Azərbaycan 400 və 800 metr məsafələrə ateş açmaq qabiliyyətinə malik qumbara atanlar almaq istəyir.